Bismillahirrahmanirrahim. Elhamdülillahi ve ahdu ve salatu ve selamu ala menna nebiye ba'dan ma ba'd. Selamu aleyküm ve rahmetullahi ve berekatuhu. Bu ahir vaxtlar suallar verirler ki, bu papağ meselesi. Deyirlər, biz seni böyle görmemişik de, indi sen papağ takırsan vs. Ümumiyyətlə, bilin ki, bu papağ qəribə deyil, olmamalıdır əslində bizim için. Düzdür, biz ne kadar uzaqlaşmışıq ki, bundan indi bizə qəribə gəlir. Bu bizim adet ənənəmizdir, örfümüzdir. Qabaq bu məsələ ciddi baxırdılar, papaqsız ümumiyyətlə yaxşı baxmırdılar. Lakin bu müəyyən bu devirlər keçdi, bolşeviklər gəldi. Onlar bizi adet ənənəmizdən uzaqlaşdırdılar. Və ona görə indi biraz bəzi insanlara belə qəribə gəlir. Bu adi kişinin geyimidir, bizim adet ənənəmizdir. Və mən tövsiyə edirəm ki, inşallah hamımız geyinəcək bunu. İnşallah hamımız geyinək. Və yavaş-yavaş öz ürfümüzə qayıtmalıyıq. Və ürfümüz da, elhamdülillah, yəni dinə zidd deyil bu. Ümumiyyətlə, dində də kişinin başında nəsə olmalıdır. Ona görə, elhamdülillah, bu bizim adət ənənəmizdir, ürfümüzdir. Və heç kəsə qəribə gəlməsin. Yavaş-yavaş artıq öyrəşin buna.